Ölkədə qadın fermerlər kənd təsərrüfatındakı məşğulluğun təxminən 55%-ni təşkil edir. Aqrar sahədə fəaliyyət göstərən qadınların 70%-i kənd yerlərində yaşayırlar. Lakin kənd təsərrüfatı ilə bağlı rəsmi rəqəmlərdə bu sahədə işləyənlərin yalnız 20%-i qadınlardır. Aqrar Kredit və İnkişaf Agentliyinin şöbə müdiri Leyli Ağayevanın sözlərinə görə, AFAQ layihəsinin əsas üstünlüyü rayon yerlərində yaşayan və fəaliyyət göstərən qadınlara informasiya, resurs və bazarlara çıxış imkanlarını artırılmasında dəstək göstərməsidir. Xüsusilə də kiçik kənd təsərrüfatı məhsulları istehsalçıları, o cümlədən də təbii ki, qadınların əhəmiyyətli dəstək verməklə onların müxtəlif növ xidmətlərə, resurslara, texnologiyalara, kreditlərə və tədarük mərkəzlərinə çıxış imkanı ilə bağlı müvafiq dəstəklər veriləcəkdir. Təbii ki, bu istiqamətdə Aqrar Kredit və İnkişaf Agentliyi də ötən ilin sadəcə olaraq qısaca bir belə deyim, statistik məlumatını da bildirmək istəyirəm ki, xüsusilə güzəşli kreditlərin verilməsi və eyni zamanda kənd təsərrüfatı texnikası və texnoloji avadanlıqlarına çıxışla bağlı ötən ildə kifayət qədər müsbət nəticələr əldə olunmuşdur.